bilirsizleri, hörmətli tədbir iştirakçıları, möhtərəm qonaqlarımız. Bu gözəl məkanda xalqımız üçün şərəfli bir tarixi günü, Azərbaycanın iftixar, qürur bayramı olan 8 noyabr zəfər gününü qeyd etmək, bu möhtəşəm tarixin sevincini birgə yaşamaq, birgə paylaşmaq üçün qarşınızdayıq. Beləliklə, Göygöl rayon icra hakimiyyəti aparatının təşkilatçılığı ilə həyata keçirilən 8 noyabr zəfər gününə həsr olunmuş bayram tədbirini açıq elan edirik. İllərdir ki, həsrətində olduğumuz, ürəyimizdə qubara çevrilən, xifrətini çəkdiyimiz atababa torpaqlarına böyük qaydışın arzusu, xəyalı ilə yaşamışıq. Doğma yurdundan qovulan, olmazın zillətlərə düçar edilən, 30 ilə yaxındır məcburi köçkün həyatı yaşayan, miskinli vətəndaşlarımızın yenidən öz doğma ocağına qayıdacaqları inamını içimizdə böyüdüb ölməyə qoymamışıq. Bəzən gözləməkdən yorulmuşuq, uzun sürən intizardan bezmişik, bəzən içimizdə inamsızlıq baş qaldırıb, əllərimizi hər şeydən üzmüşük. Amma qəlbimizdəki ümid qığılcımı heç vaxt sönməyib, illərlə közərib, hey közərib. Və o qığılcım illər sonra alov olub, qəlbimizi isidib. Biz bugünü çox gözlədik. Ay yox, il yox, illərlə, təxminən bir qərinə. Nəhayət o gün gəldi. 30 il əvvəl yaşanan kədər sona çatdı. 30 illik vətən həsrəti niskili bitdi. 30 illik arzularımız, xəyallarımız, yuxularımız gerçəyə çevrildi. 30 il gözlədiyimiz o möhtəşəm tarixə şahidlik etmək zamanı yetişdi. 8 noyabr 2020-ci il. Bu tarix Qarabağa qovuşduğumuz tarixdir. Bugün böyük qələbə günüdür. Qarabağın tacı, ölkəmizin ən dilbər guşələrindən biri, muğamımızın beşiği Şuşa mənfur düşmən tapdağından həmin gün qurtuldu. Həmin gün xalqımız tərəfindən böyük coşqu ilə qarşılandı. Hər kəs müqəddəs üç rəhli bayrağımıza bürünərək küçələrə axışdı. Sevincini bir-biri ilə bölüşdü. Müzəffər ordumuz 44 gün ərzində döyüş meydanında gücünü göstərdi və qəhrəmanlıqla savaşaraq qələbə qazandı. Müzəffər Ali Başkomandanın qətiyyətli mövqeyi, Azərbaycan əskərinin rəşadəti, şücayəti, xalqımızın birliyi, həmrəliyi nəticəsində düşmənin müqaviməti amansızcasına qırıldı və 8 noyabr şanlı tariximizə zəfər günü kimi yazıldı. Müstəqilliyimizin, azadlığımızın, bütövlüyümüzün əbədiyyət musiqisi Azərbaycan Respublikasından dövlət himni səsləndirilir. Thank you.
bir payız gününde öz baharını kurban veren, hiç neyi göze almadan vatan için savaşa atılan, cengaver kimi vuruşan, düşmene diş çöktürüp bir halkın, bir milletin kametini dikerdim, gururunu özüne kaytaran şehitlerimizin aziz hatırasını bir dəqiqəlik sükutla yad edək. Vətən müharibəsi başlandığı andan bütün Azərbaycan kimi biz göy-göllərdə bir neçə dəqiqənin içində cəbhəyə kökləndik və hamımızın qəlbi vətən naminə, vətən eşqi ilə döyünməyə başladı. Göy-göllülərin öz prezidentimizin ordumuzun ətrafında sıx birləşmək onu göstərdi ki, Qarabağ bizlərin milli ləyaqət və qeyrət rəmzidir. Göy-göllər Qarabağ arzusundan bir addım da geri çəkilməyib. Vətən müharibəsində Göy-göldə hər kəs mövqeyindən, statusundan, vəzifəsindən asılı olmayaraq Qarabağın işğaldan azad olunması ilə bağlı var qüvvəsini ortaya qoydu və vətənpərvər Göy-göl cəmatı sözün əsl mənasında sərhəddə yerləşən rayon olaraq əsl düşmən çəpərinə çevrildi. Bütün bu qətiyyətin, bu mətanətin özəyində isə yerlərdə mütəşəkkil idarə etmə və düzgün koordinasiya işlərinin təşkili dururdu. Bütün bunlar üçün Göy-göl rayon icra hakimiyyəti aparatına və onun həmin ərəfədə gecə-gündüz yorulmaq bilməyən əməkdaşlarına öz adımızdan dərin təşəkkürümüzü bildiririk. Bayram təbriki üçün söz verilir. Göy-göl rayon icra hakimiyyəti başçısının səlahiyyətlərini müvəqqəti icra edən Turani Əliyev cənablarına. Hörmətli göygöllər, hörmətli tədbir iştirakçıları. Bildiyiniz kimi 8 noyabr Azərbaycan Respublikasının prezidentinin sərəncamı ilə Zəfər bayramı elan edilmişdir. Bugün Respublikamızın hər yerində, o cümlədən Göygöldə Zəfər bayramı tədbirləri keçirilir və eyni zamanda Göygöldə bu tədbir keçirilir. Məlumat üçün bildirim ki, bu bayram bizə çoxdan gərək idi və biz bu bayramı çoxdan gözləyirdik. Ona görə biz Göygöllülər Göygöl rayonunun mərkəzi Göygöl şəhərini, o cümlədən bütün yaşayış məskənlərinin hamısını bayram sayağı bəzətmişik. Göygöl rayonunun sakinləri də xanım, yeganə xanım qeyd etdiyi kimi həmin dövrdə öz əməyini, əziyyətini əsirgəməyib. Xalqla ordunun birliyi, bəli, həmin dövrdə çox gərək idi və biz bunun nail olduq, gördük. Bu zəfər bayramını bizlərə yaşatdığına görə Ali Başkomandan Cənab İlham Əliyevə, eyni zamanda Azərbaycan Milli Ordusunun əskər və zabitlərinə öz təşəkkürümüzü bildirdik. Və mən fürsətdən istifadə edeyim. Şəhidlərimizə Allah rəhmət eləsin deyirəm. Qazilərimizə can sağlığı arz edirəm. Çünki bu zəfər bayramını onlar bizə yaşatdı. Və fürsətdən istifadə edeyim. Bütün Azərbaycanlıları, o cümlədən burada yığılanların zəfər gününü ürəkdən təbrik edirəm. Hamıya uzun ömür, can sağlığı arz edirəm. Qarabağ Azərbaycandır. Yaşasın Ali Başkomandan. Hörmətli tədbir iştirakçıları, bugün bizim tədbirimizdə Göygöl rayonunda Milli Məclisə millət vəkili seçilmiş siyasi elmlər doktoru Elşad Mirbaşıroğlu iştirak edir. İcazənizlə Elşad müəllimə söz verək, Elşad müəllim öz dəyərli fikirlərini bizdən bölüşsün. Buyurun Elşad müəllim. Əziz Göygöllər, hər vaxtınız xeyir olsun. Belə bir tarixi gündə, belə bir tarixin şanlı günündə sizlərin qarşısında durub danışmaq, sizləri salamlamaq
hislərinin böyüklüyünü, möhtəşəmliyini sözlə ifadə etmək inanın ki, çox çətindir. İnsanlar bəzən hadisələrin, proseslərin içərisində olarkən onun mahiyyətini tam dərk edə bilmirlər. Bu da təbiidir. Amma o proseslərdən, o hadisələrdən zaman məsafəsi ayırdıqca insanlar onların mahiyyətini dərk etməyə başlayır. Və biz bugün 2021-ci il 8 noyabr tarixində arxada qoyduğumuz günlərdən artıq müəyyən zaman məsafəsində yerləşməklə onun mahiyyətini dərk etməyə başlamışıq. Biz onu dərk etməyə başladıq ki, bu tarixi şanlı qələbəmizin əsası hələ ötən əsrin 90-cı illərinin ortalarında Ulu Öndər Heydər Əliyev tərəfindən qoyuldu. Yaxşı xatirimizdədir. Azərbaycan müstəqilliyinə qədəm qoyduğu zaman tarixi sınaq qarşısında qaldı. Hətta müstəqilliyini itirmək təhlükəsi ilə üz-üzə idi. Azərbaycan xalqı növbəti dəfə müdrik tərpəndi. İsrarla Azərbaycan xalqının böyük oğlu Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlməsini istədi. Ulu Öndər xalqımızın təkidli istəyi ilə Azərbaycanda ikinci dəfə siyasi hakimiyyətə gəlməklə bizim dövlətimizi, dövlətçiliyimizi, xalqımızı xilas etdi. Onun atdığı ilk addım Azərbaycanın daxili siyasi sabitliyi təmin etməkdən ibarət oldu. Çox haqlı olaraq Ulu Öndər qeyd edirdi ki, daxili sabitlik olmasa, heç bir inkişaf addımı atmaq mümkün deyil. Daxili siyasi sabitlik təmin olunduqdan sonra milli iqtisadi sistemin qurulması istiqamətində Ulu Öndər tərəfindən təsirli addımlar atılmağa başladı. Qısa zaman kəsiyində Azərbaycan inkişaf yoluna qədəm qoydu və təbii ki, iqtisadi resurslar formalaşdıqca artıq milli maraqlarımıza uyğun beynəlxalq müstəvidə də addımların atılması üçün imkanlarımız yaranmış oldu. Vizual olaraq Ulu Öndərin inkişaf strategiyasını 3 vektor üzrə nəzərdən keçirmək olar. Birincisi, daxili siyasi sabitlik təmin olundu. İkincisi, milli iqtisadi sistem formalaşdırıldı. Üçüncüsü, Azərbaycan milli ordusu formalaşdırılmağa başladı. İndi gəlin düşünək, bu qeyd etdiyim komponentlər olmasaydı, biz bugün vətən müharibəsindəki qələbəmizi qeyd edə bilərdikmi? Xeyr, Ulu Öndərin müəyyənləşdirdiyi təkrarsız inkişaf strategiyası Azərbaycanı addım və addım Qarabağa yaxınlaşdırırdı. Romalılarda belə bir məşhur ifadə var idi. Yəqin ki, çoxlarınız rast gəlmişsiniz. Bütün yollar Romaya aparır. Azərbaycanda isə Ulu Öndər hakimiyyətə gəldikdən sonra Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin rəhbərliyi dövründə cəmiyyətimizdə oxşar təsəvvür oturuşdu. Bütün yollar Qarabağ aparır. Bütün yollar Qarabağ apardı. Və bugün biz Azərbaycan prezidenti cənab İlham Əliyevin 18 illik rəhbərlik dövrünə yenə də bir zaman məsafəsindən diqqət yetirəndə görürük ki, bu 18 ilin hər ili bizim Qarabağa çatmağımıza xidmət etdi. Bütün beynəlxalq tribunalardan, bütün mötəbər platformalardan Azərbaycanın münaqişə vəziyyətində ədalətli, haqlı mövqələri dünyanın diqqətinə çatdırıldı. Təkcə çatdırılmadı, həm də qəbul etdirilirdi. Azərbaycan ərazisinə görə
əhalisinə görə kiçik bir dövlətdir. Amma Azərbaycanın prezidenti böyük liderdir. O, Azərbaycanı dünya ölkələri üçün dünyanın ən cəlb edici ölkələrindən birinə çevirdi. Azərbaycanla əməkdaşlıq etmək istəyi dünya ölkələrinin böyük əksəriyyətinin milli maraqlarının prioritetinə çevrildi. Bunu cənab İlham Əliyev etdi. Və bununla da vətən müharibəsindəki qələbəmizin siyasi əsasları qoyuldu. Biz sentyabr ayının 27-sinə qədər artıq qələbəmizin siyasi əsaslarını qazanmışdıq. Hamımız çox yaxşı xatırlayırıq, həm də təəccüblə xatırlayırıq ki, 44 günlük vətən müharibəsi dövründə bir sıra az saylı dövlətləri çıxmaq şərti ilə ölkəmizə qarşı ciddi irad irəli sürən ölkələrin sayı çox olmadı. Bu idi Azərbaycanın siyasi qələbəsi, bu idi Azərbaycanın strateji qələbəsi, bu idi cənab İlham Əliyevin diplomatiyasının qüdrəti. Ötən ilin 27 sentyabr tarixində Ermənistanın növbəti təxribatlarının qarşısını almaqla yanaşı Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Ali Baş Komandanı Möhtərəm Cənab Prezident İlham Əliyev əks hücum əməliyyatlarına başlamaq əmrini də verdi. Bu, təhlükəsizliyimizin etibarlı təmin olunması üçün zəruri, qaçılmaz bir addım idi. Çünki təcavüzkar Ermənistanın təxribatları sonsuzluğa qədər davam edə bilməzdi. Və cənab prezidentin qeyd etdiyi kimi, ölkəmiz nəticəsiz danışıqları da sonsuzluğa qədər davam etdirə bilməzdi, bu fikirdə deyildi. Biz sadəcə olaraq Azərbaycanın beynəlxalq ictimai şüurda formalaşmış pozitiv obrazına, imicinə uyğun olaraq təhlükəsizliyin, sülhün təmir olunması istiqamətində fədakarlıq göstərən dövlət olaraq münaqişənin dinç vasitələrlə tənzimlənməsinin tərəfdarı olduq. Biz danışıqlar vasitəsilə bu bəlanın Cənubi Qafqaz regionundan qalxması istiqamətində bütün addımları attıq. Lakin təcavüzkar Ermənistan, ona dəstək olan bəlli qüvvələr Azərbaycanın bu siyasi jestini dərk edə bilmədilər, doğru qiymətləndirə bilmədilər. Belə olan halda təbii ki, Azərbaycan ordusu, Azərbaycan əskəri, Azərbaycan igidi, Azərbaycan ərəni öz sözünü dedi. Azərbaycan xalqı növbəti dəfə dünyaya göstərdi ki, o dünyanın ən mərd xalqıdır, ən iradəli xalqıdır. Və Azərbaycan ordusu 44 günlük vətən müharibəsi ərzində haqqında rəvayətlər uydurulmuş Ermənistan ordusunu darmadağın etdi. Xatırlatmaq istəyirəm, xüsusi vurğulamaq istəyirəm ki, müharibənin 4-5-ci günündə Ermənistan ordusunun 25-30% artıq yox idi. Bu idi dırnaqarası qalib Ermənistan ordusu. Azərbaycan əskəri öz gücünü, öz qüdrətini, öz iradəsini, ən əsası isə öz vətən sevgisini bütün dünyaya bəyan etdi. 44 günlük vətən müharibəsində həlak olan torpağımız uğrunda fədakarcasına canını qurban verən şəhidlərimizin ruhu qarşısında, onların doğmaları qarşısında baş əyirik və buradan bəyan edirik ki, biz var olduqca, bu xalq var olduqca onların xatirəsi bizim qəlblərimizdə yaşayacaq. Birinci və ikinci Qarabağ müharibəsində həyatını itirmişlər hər zaman Azərbaycan xalqının ən müqəddəs ibadət yeri olacaqdır. Vətən müharibələrində sağlamlığını itirən qazilərimiz də hər zaman xalqımız tərəfindən böyük ehtiramla anılır, anılacaqdır. Ümumiyyətlə, iki müharibə iştirakçıları, Azərbaycan igidləri
Azərbaycan xalqının obrazlı da olsa deyəcəm, gözünün işığıdır. Və hər zaman Azərbaycan xalqının üzərində, Azərbaycan dövlətinin üzərində bir nur olaraq qalacaqdır. Yekun olaraq bir məqamı da xatırlatmaq istəyirəm. Ulu Öndər Heydər Əliyev vaxtilə demişdir. Zaman gələcək, Azərbaycan dünyaya günəş kimi doğacaq. Baxın, bugün möhtərəm cənab prezidentin sayəsində, Azərbaycan ordusunun sayəsində, Azərbaycan xalqının iradəsi sayəsində Azərbaycanımız sözün həqiqi mənasında dünyaya bir günəş kimi doğubdur. Beynəlxalq təhlükəsizliyin təmin olunmasında, beynəlxalq əməkdaşlıq sistemində Azərbaycan qədər təsirli rola malik olan ölkələrin sayı çox azdır. Bu müqəddəs bayram münasibəti ilə, bu tarixi bayram münasibəti ilə, tariximizin bu ən şanlı günü münasibəti ilə hər birimizin gözümüz aydın olsun. Yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycan dövləti, yaşasın Azərbaycan lideri, Azərbaycanı xoş gələcəyə aparan, Azərbaycanı dünyaya günəş kimi parladan möhtərəm cənab prezident İlham Əliyev. Sağ olun. Cəng meydanında şəhidimin örpəyi, ən uca zirvədə dalğalanan qalibiyyətim, körpəmin azad gələcək simvolu, işıqlı sabahlara inamım, müstəqil Azərbaycanımın haqq səsi, Azərbaycan Respublikasının dövlət bayrağı səhnəyə gətirilir. Şəhərini vəsf etməyə yetər, qüdrətim yetər. Ulduzunu, ayını göydə mələklər öpər. Hər rəngində ya qazi, ya şəhid, bilməm bitər. Sən ey istiqlalımın əbədiyyət sancağı, Azərbaycan bayrağı. Yağının min hiləsi küldən, kələkdən keçər. Sən sancılan ucalıq min min ürəkdən keçər. Dağlar yerindən oynar, daşlar ələkdən keçər. Göylərin nur yağmuru, yerlərin göy qurşağı, Azərbaycan bayrağı. Sən Arazın, Samurun umuduna bələndin. Çəni ağlar göyçəmin buluduna bələndin. Dərbəndin dərd hıçqıran sükutuna bələndin. O tayımda Savalan, bu tayımda Şah dağı, Azərbaycan bayrağı. Cəngidə cövlan yerimsən, cövlanda can yerimsən. Barışda gül çərəngim, savaşda qan yerimsən. Sən mənim ant yerimsən, mənim iman yerimsən. Dalğalı ləngərlərin yelpiklənən yarpağı, Azərbaycan bayrağı. Sənsən azadlıq eşqim, sənə hür deyəcəyəm. Ən son nəfəsimdə də sənə şehir deyəcəyəm. Şuşada sən qonduğun hər daşa pir deyəcəyəm. Çəkəcəyəm gözlərimə kölgən düşən torpağı, Azərbaycan bayrağı, Azərbaycan bayrağı, Azərbaycan bayrağı. Azərbaycan mahnısını ifa etmək üçün Sarvan İsmailovu səhnəyə dəvət edirik. Anamın anası sana.
bütün Xəzəri Güneşli Azəri, Azərbaycan Sənsən eşqin zəfəri Çarxayan bütün Xəzəri Güneşli Azəri, Azərbaycan bayramınız mübarek. Qarabağ Azərbaycandır. Güzeldir her yan güzel. İfa eləyir Yasemin Abbasova. Elbeye hazat etti Şuşa'nı Ay elbeye hazat etti Şuşa'nı
mübarek olsun. Azərbaycan Respublikasının əməkdar mədəniyyət işçisi Mehbarə Cəfərovanı səhnəyə dəvət edirik. Çok sağ olun. Teşekkür ederim. Bayramınız mübarek olsun. Kerem gözellemesi. İfa eder Zülfikar İsmailov. Şair hayalını terlan yuva salan dağlar oluyan anam üstü sudu atam deli dağ Mural Nülpar konur koşkar oluyan her yolu düşende göl göl asarı şairin aşığını artır bibarı babamdı Kafkaz'ın sıra dağları uçurumlu sert kayalar oluyan
altını gümüş her servetini yatadı. Zarım yatadı, balam yatadı, kalam yatadı. Uca zirvelerin lale bayrağı, uca zirvelerin lale bayrağı, şemşirem ne gözem, yara rüyam, keder maralim, sabrı kararım, derdim melalim, yer ceylan. Cevahirdir Azerbaycan torpağı, kızıl, gümüş, her servetin yatağı, uca zirvelerin lale bayrağı, şemşirem ne güzel diyar oğluyan, şemşirem ne güzel diyar oğluyan. Ve bir daha bayramımız mübarek olsun. Ey vətən, ifa eləyir Rabil Hacızadə. Bayramımız bir daha mübarek olsun. Salam edin. Bir göy göy. Nəğmə dost bir ürəyə torpağına baş əyərək ey vətən. Meşələrin gül çiçeğin etirlidir ey vatan. Ey vatan, dağlarım esenlikte, çemenler kulam şehten. Doğruya bilmirem, doğruya bilmirem.
açmadım.